Salam, hər vaxtınız xeyir olsun. Bugün yeni kataloqumuz gəlibdir. İçində fərqli çeşidlər var. Eyni 1 metr 6 santıda, uzunluğu 10 metrdir. Tam güvələdən aboyalıdır. Yaxınlaşıb mağazaya rahat etmək edilərsiniz. İnstagramdan doktan gəldi bizi deyin. Nə mümkündür, indirim olunsun. Seçim çoxdur. Rusya boyu tam yüklədən aboyalıdır. Çox qəşəng sadələr. Özünün işləmələr.